Hörmetli izleyiciler, yani YouTube ve Facebook izleyicileri, aynı zamanda Respublika'nın hörmetli prezidenti İlham Əliyev, onun hanımı, Respublika'nın birinci vice prezidenti Mehriban Xanım Əliyeva, Respublika'nın Ədliyyə Naziri ve Məhkəmə Şurasının sədri Fikrət Məmmədov, aynı zamanda Respublika'nın prezidentinin hüquq məsələlər hökumətçisi, həmçinin şöbə müdürü Fuad Ələsgərov, Azərbaycan Respublikasının Ali Məhkəməsinin sədri, hörmətli möhtərəm Ramiz Rzayev, onun müavini, mülki kollegiyanın sədri Şəlala xanım Məmmədova sizlərə müraciət edərək, bugünkü çıxışlarımı sizlərə müraciət etməklə hüquqlarını müdafiə etdiyim Qırğızistan Respublikasının vətəndaşı, Birləşmiş Ərəb Əmirliklərinin Dubay Əmirliyinin rezidenti hüquqları pozulan Mirim Beşikli Eyvanı haqqındadır. Bildiyiniz kimi 9 dekabrda, 2019 yılı tarixdə saat 15:20-də Azərbaycan Respublikasının Ali Məhkəməsinin mülki kollegiyası tərəfindən Əli Rüstəmovun sədrliyi ilə hakimlər Mehbari Əhmədova və Əhməd Nurəmmədovun tərkibində Dubay Ali Məhkəməsinin 250/2016 sayılı 14/2017 tarixli qərarı Azərbaycan Respublikası ərazisinin tanınmasına və məcburi icrasına yönəlməsinə dair mülki işə baxılacaqdır. Və bizi bu gün çıxış etməyə vadar edən yenə də necə deyirlər, bu həyəcanlı xəbərlərin çatması var edilədir. Çünki bildiyiniz kimi hələ 2019-cu ilin yay ayında biz bağlı dağlı gilə danışıqlara gedmişdik. Onlar bizi inandırmışlar, razılaşmışlar ki, müqavilə bağlayacaqlar ki, Mərim Beşikeyeva hər həftə Azərbaycana gəlib gəlməsi üçün aviabiletləri onlar ödəyirlər. Və 3 gün, hər həftə 3 gün. Ancaq hər günlə 50 dollar olmaqla. Yəni, tam 100 dollarsa, digər 50 dollar mehim, 60-sa 10 dolların verim ödəyəcək. Mehmanxana pulu və hər həftə ən azı 72 saat azyaşlı ceyla anası Mehrim Beşikli ilə görüşəcək. Yəni, burada mən nəyə görə gedmişdim olanla razılığa? Çünki mən bir neçə müraciət eləmişəm və video çıxışlarında görüb. Mən ayağımdan arızədə almışdım, eyni zamanda bir müayənədən keçərkən digər adamın səhv cavabı, hansı xəstə adamın mənim adıma yazılmışdı və bununla belə mən çox üzr istəyirəm, yəni artıq hər şeyə inam etmişdim. Mən dedim, əgər bu həyatın sonuysa ki, bunu mən bildirmirdim daha ki. Sadəcə ayağım zədələndiyini onlar görürdülər, yeyə bilmirdim, təkcə onu bildirirdim. Ancaq sonradan vədlərdən xilaf çıxdılar Ali Məhkəmə Plenumundan sonra. Plenumacaq məni, hətta yalvardı ki, mən Plenuma getməyim. Düzdür, mən Plenumların sözlərinə görə getmədim. Ona görə işlədim, onların sözlərinə görə işlədim. Eləməmişim. Sadəcə mən utanırdım getmək üçün, vəziyyətim ağırdı, geyə bilmirdim. Möhtərəm bir məhkəmənin, hələ bir qurumun, hələ bir tədbirini açırdım, utanırdım. Eyni zamanda da bunları yoxlurdum. Görün, bunlar deyilə ki, həm xüsusi tamqına şikayət götürürlər, həm Mirim Beşəmə qarşı verdiyi valideyn hüquqına götürürlər və uşağı göstərəcəklər, boylarda çəkirlər, müqavilə edir. Sonradansa avqustların əvvəlində imtina etdiklər bizim məqalə çıxdı və mən də YouTube və Facebookda ondan sonra 2 dəfə çıxış almışam. 6 avqusta və 16 sentyabr 2019-cu tarixləri. Sonradan yenə də sakitlik yarandı və şükür Allah ki, Möhtərəm Prezidentin islahatlarından sonra bir neçə, hansı bağlı o davranışın arxasında dənə adamların bir neçəsi, düzü bəzlər qalıb, bir neçəsi vəzifədən də getdilər. Və məhzələ bunların ərəfəsində və bunlardan sonra bizlə danışıqlara gəlindi. Söhbət ondan bir keçir ki, mən aralamı Mirimlə qalıb. Həbəcə, tələb əvvəl ki, Mirim alçalsın, gəlsin, ağlasın, üzr istəsin. Siz baxın, buna nə ad qoymaq var? Bağrova cəmini, Ailə Qadın Aşıq Problemi, Dövlət Komitəsi, Uşaq Problemlər Şöbəsinin müdürü olmuş bir qadın, ana, Şuşa anası, bunu deyirsə, bunda nə gözləmək olar? Demək, məqsəd, yenə bunların məqsədi yaşı, sadəcə vaxtı duma. Ola qədər olar, Ali Məhkəmədə bəlkə bu, görürlər bu hayküyü, deyilə ki, bunu hər halda yoluna qoysalar, onlar bəlkə Ali Məhkəmədə anladılar ki, bak, görürsünüz, biz danışırıq, Abdullah gibi gəlmədi, yox, biz gəlirik, onda siz eləmədiyiz. Mən onda çox pis vəziyyətdəydim, deyirəm, gəlin razılığa, Allahdız, gəlmədi. İndi gəlirsiniz, niyə mən kədarlaşmalıyam? Mən siz ikinizi Mehrimə çatdırdım, yəni Bağrova cəmlər fikrini çatdırdım, Mehrim Beşikəmə razılaşmadı, mənim iştirakım olmadı. Birinci, Mehrim Beşikəmə sizə inanmır. Siz neçə dəvə edirsiniz? Onu, tez-tez onu zibirə salırsınız. Baxın,
Necə Bağırov Davul Gödür, mən gəldim ki, barış, şeyleri, razılığa gələk, o bayaq etdiyi söhbəti. Demə oktyabr ayında yenə də Mamırov Asitir gedib Birləşmiş Ərəb Əmirlikləri Dubai Emirliklərinə merinə şikayət verirlər. Axı onlar da uşaq deyirlər, orada baxırlar, görürlər ki, bu sizin, hamı bilir ki, Bağırov Davulun işidir. Çünki ki, onlar orada yolculuğunu, orada atelda qalmaq, bilirsiniz ki, Dubai'da hər şey bağlıdır. Elə də nə olsun, nə bir onlar əxlaqsız olsa, nə əxlaqsızlar şoxda pul da qazansalar, o bir, dedilər, Mamırova, Sergi, Rusev, Süper Qızı, Luisa, sonra Alina deyə, Alina adlar, orada qadın var. Onlar, bu nəmələr, onlar elə adamlar öz puluna getmirlər. Neyse, onu qoyar kənara. Yenə də heç bir şey alınmadı bunlarda. Görünür, artıq görürlər ki, heç bir şey alınmır. Bax, bu ilə gəlirlər. Ancaq eyni zamanda da möhtərəm Ramiz mənim. Bizi, demək ki, bu hədə qorxudu, necə edə və bağlı ki, bu bir necə bir mədəni bir şantajdır. Onun üçün bilirsiniz, bələdiyə, ya başa salla ki, bura Azərbaycandır, ya mədəni şəkildə. Əvvəlki kimi artıq açıq şəkildə bunu demirlər ki, onsa biz vuracaq, ya eyhamını vururlar ki, bu, bunlar ki, biz də qalırıq belə, bu, bunlar bunu düz deyir, ya bizi çaşdırırlar. Təbii ki, Merim də Beşiktaş da orada həyəcanlanır, bu da ayın 9-da artıq işə baxılacaq. Mən bayaq niyə qayıtmaq istəyirəm ki, Bağırov Davudun, Davud Merim Beşiktaş və Şəvaldeyli hüququndan məhrum edilmiş olmağa verdiyi iddiasına görə, baxın, səs yazısı qanunsuz şəkildə əldə edilmiş səs yazısı, verirlər səbəb o əşərə, hansı ki, Abşeron rayon məhkəməsinin sədri o. Onun elə o bəd əməllərdə görə, özün düz aparmadığına görə, hakim yarış və hərəkətdən öncə məhkəmə şurasının yazısı gəlib, onu tam atmadılar, sadəcə aşağıda vəsifəyə, hakim vəsifəsə keçirdik, Sabunçu rayon məhkəməsində göndə. Yeri gəlmişsin, Sabunçu rayon məhkəməsində keçmiş məhkəmə sədirləri, elə üç keçmiş məhkəmə sədri var. Biri Süleyman Ağayev deymişdir, biri Abşeronu, sənə biri də yadına üç, sən məhkəmənin sədri İlqar Abbasov, bilmirəm deyə görə onları yığır, nə məqsədlə özü bilər. Azı bu, azı bir Azərbaycan reallığı var. Çox güman ki, möhtərəm prezident bu islahatlardan sonra inanmaq istəyirdi ki, düzələcək, o reallıqda götürəcək. Azərbaycan reallığında bugünkü məhkəmə sədrinin razılığı olmadan heç bir qanunsuz hərəkət edilmir. Çünki nə qədər hakim pis olsa belə, yenə məhkəmə sədrinin necə deyil, onun zabitliyi varsa, qanunu tələb edəndə qorxularından qanunu qərar verirlər. Ancaq ki, qanunu şəkildir. Yox, görəndə ki, məhkəmə sədri razılığını verir, nəsə onu nə istəyirlər edirlər. Səbəb alışır, İlqar Abbasov razılığını göndərir ekspertiziyaya. Ekspertiziya baxır ki, bu saxtadır. Demək, iş ekspertiziyada olur, bunlar təkrarlar, bir məktub göndərirlər, məktubla yox. Hər bir nəsə təzə bir video yenəsə göndərəndə səs yazısı. Bu məhkəmə iclası keçirilməlidir, orada o vəsadət qoyulmalıdır. Tərəflərin fikri öyrənilməlidir. Siz onu Əşir Səmədov onu etməmiş, tez göndərir və məhkəmə ekspertiziya mərkəzisi məktubla, qərardatsız bunu götürüb, Fon Cavadov, siz hara baxın, mən sizin qərbunuzda oldum, dedim bunları. Dedim, belə bir hərəkətlər ediləcək. Siz çağırdınız ekspertizanın rəisində. Orada da o dedi, hə, yəni bir eyham vardı ki, mən düz deyirəm, fanskopik ekspertiza nəsə şübhəlidir. Mən bu öne keçmişəm, deməli, belə çıxır ki, sizin əlaqəniz olun. Hardan bilirsiniz, sənə də başlayıb nəsə lazımdır, göndərirdim, Davud kimdən də qalqa. Bu vardı, ikinci ərcdə yazmışsa, Fon Cavadov. Heç olmasa bu ərcdən bir çəkinəyiniz, qanunsuz bir hərəkət eləməyiniz. Gəlcisi getsin, baxılsın və qərardatla göndərilsin. Yox. Çünki qərardat acı məhkəmə icrasında çıxarılır. Məlum olmadır ki. Özür ki, Fuad Cavadov salatdır, professorlardan biridir. Bəzilər kimi diyor ki, məhkəməyə hakim keçəndə, məhkəmə sədri olansa dedirlər, plagiyyat, hər oğru ilə rasiya ilə hatta, oradan bir də doktor skriptini yazırlar və əvvəz elmlər sonra doktor, elmlər doktor, hüquq elmlər doktor olurlar. Acı Fuad Cavadov mən insafla deyib ki, mən o adamı 95-ci ildə prezident aparatı, o vaxt aparat sahibindəyim, adımız işləyir, hüquq şöbəsində işləyirəm, oranın əməkdaşı, mütəxəssis olanlar tanıyam, qəbul olanlar. Salonda da bələdəm, üzrə demirəm, baxma ki, indi xoşum gəlir, qanunsuz hərəkət edir, ancaq mən haqq ədalatı sevən adam kimi bunu deyirəm. Bu da qalsın bir tərəfə. Yəni ki, bu qanunların aliliyinə möhtərəm prezident çox təsəssüsü Azərbaycanda hörmət qoyulmur. İndi keçir, mən xüsusi iddiam haqqıda şikayət, hansı baxın, məhz Konstitusiya Məhkəməsi ikinci dəfə əsasız olaraq Dubai Məhkəməsinin qərarını, yəni Ali Məhkəmə, Azərbaycan Ali Məhkəməsi qərarını heç bir sənə qüvvətdən saldığı gün
3 oktyabr, 4 oktyabr Bavrov Davud Bey'e karşı şikayet verir. Ve 4 iyunda şikayet verir 2019. yıl tarihinde. Ve 4 iyun 2019. yıl tarihindeyse Eşil Senadov, hansı valideyni hüyudan mahrum edilene göre esassız, kanunsuz yolu elde edilmiş ses yazısını ekspertize, falsifikatif ekspertize gönderir. Bu artık görülen daha ne belirtici. Buradan her bir şey, bütün kanunsuzlar öz çıplaklığıyla özünü gösterir. Yani, yeri gelmiş hemen bunu dediğim o hususu tam kadar. Bakrodan sen 12 bentler kurduğunu tehdit. Necə deyirlər, bax mərkəz, ekspertiza mərkəzində bəzilər güya təhqir kimi sahib olunur, bəzi hallardır. Ancaq mən hörmətli alimlərimizə müraciət edim, rəsmi şəkildə Elmlər Akademiyasına da 3 elmlər doktorundan ibarət, hərəsi də bir şöbənin müdürü, özü qocaman alimlərimiz, rəy verirlər ki, orada heç bir, necə deyirlər, təhqir yoxdur. Mən sadəcə indi də göstərmirəm, o şikayətdən sonra məhkəmədə bir lider Zeynalov başlayanda prosesə başladım, onu göstərəcəyəm. Ancaq iki faktım deyirəm, o manyakla nədirlər, o xəstəliyə nədir, o zaman yadımda ki, ona qədər verir ki, bir təqmirdir, bu təhqir sayılır və sənin o necə gələr o dilinə, mən orada qeyd eləmişdim ki, bir termin vardı, adamdan çıxdı. Sən dedin ki, bu nədir, yəni ki, pis mənadır da. Ancaq halbuki ona da rəy verirlər ki, ona ikisini hələmən deyirəm ki, orada heç bir təhqir yoxdur. Ancaq halbuki sənin çıxışın da, o keçən il, bax bu vaxtda, 5 dekabr 2018-ci il tarixində, Millətin Səsi saatində çıxandığında orada mən bir yerim var. Bir doxudur, görürüm, ən azı 4 böhtanım var, hansı bir suğurda edilir ona. Və ən azı 2 dənə təhqirim, 2 təhqirim var. Bu ən azı deyirəm, hansı ki, bunu heç kəs qaça bilməz. İndi mən belə çəkin, mən də sənə verəcəyəm mərkəmə. İndi yeni sən dedin ki, görürüm, sən dedin ki, görürüm, haradan ola biləcəksən bu olaydı. Mən burada prezidentindən bir xahiş edəndirdim ki, və xanımından iş nəzarəti götürsünlər. Bilirsiniz ki, bu xanım xarici vətəndaşdır, mən dəfələrdir bunu sizə demişəm. Əgər doğrudan möhtərəm prezident burada islahatlar gedirsə, islahatları aparsa, bu fikrindəsizsə, bu bütün qanunsuzluğa oradan götürülməlidir. Hakimlər cəzalanmalıdır. Mən möhtərəm Adi Məhkəməli Sədri, hörmətlə Ramiz Zəyəli cənablarına da müraciət edirəm ki, yenə də 2 dəfə əvvəldə olduğu kimi, necə 5 oktyabr 2017 il tarixdə və 6 fevral 2018 il tarixdə qərardadlar çıxarılıb əsaslı şəkildə. Və bu dəfə də çıxarılıb, yəni ki, nəzarətə götürsün, qanunu qərardad çıxarılsın. Sadəcə, çox dərsi varsa, əgər Əsəd Mirzəliyevin vaxtında düz qanunu qərarda çıxartıb, sadəcə bilmirdik, konsul məhkəməsi ilişəcək, biraz necə deyilər, hüquqi əsaslarını göstərməmişdir. Ancaq Əvvəl Şadiyev gərək konsul məhkəməsini bilirdi hərəkətini. Bu göstərildi, necə ki, 12 fevralda Millətin Səsində məqalə çıxdı. O məqalə bir növ bir eyham açıldı. Mən yazmışdım, neyə və niyə görə göndərdim ki, demirəm onu köçürəyiz. Yəni fikir gedib qərardada hazırlanırdı, ama qərardada bütün onlar göstərməkdir. Kim orada qəyyumluq da yazmışdım, qəyyum analla ata ola bilməz, deməli bu qəyyumluq deyil. Və digər tərəfdə həm də demişdim ki, ərəb dilində neçə məna verir. Və həm də göstərmişdim, o pul ödənişlərlə əlaqədar, alimiyyətlə də xərclərlə əlaqədar göstərmişdim ki, bəli, onu göstərib ki, xərclər var, bizə tutulur. Bu Konstitusiya Məhkəməsinin yazdığı ilə deyil, qoymasın. Heç olsa siz bunu çarxdan, qanlı məhkəmənin hakimləri. Bunu göstərin, əsaslandırın, yazılır. Mən də sizə müraciətimdə artıq ərzimlə yazırım. Artıq ərzimlə mən yazırım. Hörmətlər Ramiz mən, yəqin diqqətsiz çatdırmazsam ki, mən hətta götürdüm, ərzə yazdım. Çünki mənə geniş səlahiyyətlər verdim, mənim 5 hektar narazılığını aldım və həmin səlahiyyətdə də etibarlamadan da görünür, mən hissəvi tanınmasını istəyirəm, hissəvi. Demirəm, məhkəm özü tanısın. Bunlar bahanədir ki, məhkəm, bəli, onu da biz yazdıq. Ki, uşağın verilməsi, sənədlərinin qaytarılması və uşaq, nədirlər, orada o pulun, orada yazıb 2000 dirhəm. Bu ən az, yəni Bağlıq Davudun maaşı 100 min dirhəmdir. Mədəm 2 min dirhəm çalışsın, ev yoxdur. 25 faiz 25 min dirhəm əliyib. Mədəm razıq, ev yoxdur 2 min dirhəm. 2 min dirhəm də azı 500 dolar buldu. Aylıq. Yəni Bağlıq Davudun üçün bu heç bir şey alınır. Bağlıq Davudun ancaq bizi aldatmaq da məşğuldur. Nə verin 5 şəkərə uşağını görüşməyə imkan verirlər, nə onun gəlməsinə ildə pul verəcəklər, burada qalmasına hamı yalandır. Sadəcə indi vəziyyət dəyişir. Bağlıq Cəmilə istəyir ki,
Düz evvelce dedi koy alçalsın, dedi deyir ki alçalmasın, böyle bir bana haber çatırlar. Biz de razılaşsın. Ancak ben iştirak edemeyim. Bağır hocam dedi, ay bağır hocam, necə ben iştirak edemeyim? Esin, Merim razılaşmıyor. Ben Merim'le danıştım. İlgin Səfər bana deyenden sonra, yani aile kadın aşağı problemi Dövlət Komitəsinin mətbuat xidməti rəhbəri olmuş Elgin müəllim, hörmətli Elgin müəllimə söhbət edəyik. Ki, mən qarışmıyım onlara, necə ben Merim razılığı vermiyorum. Verim Azərbaycan dilini bilmir, Azərbaycan dilində yazıb oxuya bilmir. Siz bəlkə burada, mən demirəm, gətirdiniz laplatarsa, öz istədiyinizi yazdıracaqsınız. Niyə mən iştirak edəməyim? Niyə istəmişsiniz mən iştirak edəməyim? Demək ki, sizin fikriniz başqadır. Bəlkə də siz, Ali Məhkəmə də bugün görür, mən üzrəsən, bəlkə ola bilər, istiləsin, xeyrinizdə qanun olaraq qərar çıxasınlar. Ancaq deyək ki, hər bir əsas, sabah səskir, gedin onlarla razılaşın. Siz isə onların razı, güya siz razılaşma, biz razı. Biz sizə şərtimizi demişik. Demişdik ki, gedib hər həftə, ayda, hər həftə gəlir bura. Gediş-gəliş bulur, biletindən asılı siz ödəyirsiniz. Razılığı vermişdir, sonra qaçdınız. Və 3 gün qalır oteldə, mehmanxanada. Hər günü azı 50 dollardan siz ödəyirsiniz. Qalanını biz veririk. Yəni tam 100 dollarda 50 dollar əlavəsini biz veririk. Və ya meyin verir. Əhlə olsa, azı 50 dollar biz üçün geçirilir, hər saat 100 manat civarındadır. Ondan da qaçdı. Sonra dedi ki, ən aşağısı 72 saat uşaq təhvil verildiyi andan verimə, 72 saat ərzində verim getirirsə təhvil verimə, ondan da qaçırsınız. İndi deyirsiniz, yox, bizim yanımıza 20 dəfə baxacaq, ya 1 saat baxacaq. Bu olmadı. Bəs bu ana uşağına nə deyir? Söhbət edəsin, necə o rus demiş ki, afşət edəsin? Yox, siz onu istəmirsiniz. Və sizin məqsədiniz tamam başqadır. Mən o qədər möhtərəm prezident İlham Əliyev deyirəm və xanımı Mehriban Əliyevə və hürmətli Ali Məhkəmənin sədri, möhtərəm Ramiz Zəncanlarına deyirəm ki, bizi, o qədər artıq bizi yordular ki bunlar, burada Azərbaycanda çox Konstitusiya Məhkəməsi var. Biz, hətta mən onun Konstitusiya Məhkəməsinə gedim, mən minnətdarlığımı bildirmək istəyirəm Mahir Murad olan. Baxmıyor ki, onlar istifadə edib Mahir Muradov sədri edən bir şəxs kimi işə qatmışdılar. Ancaq bizim müraciətdən sonra Mahir Muradov, indi mən başa düşürəm, bir insan kimi sənin əleyhinə gedə bilməsə də öz imkanından, mövqeyinə istifadə edər, plenumda iştirak edəmədi, səs vermədi. Düzdür, onun bir dənə iştirak etməməsi bir söz demir. Çünki bilirsiniz, Konstitusiya Məhkəməsində əsas 5 nəfər səs, 5 hakim səs yox. 5 hakim səs verirsə plenumda, artıq o səs çox olsaydır. 6 hakim iştirak edəmək, 5-i razılığı verməlidir. Yəni bir nəfərin, ya Südabə xanım əsal olan çıxış bizə tərəf olmasını bir adı yoxdur. Ancaq hər adı bizə bir, necə edilər, bir inam, necə bir, siz söyləyəm, Azərbaycanda hər bir haqq ədalatı olmağına bir inam yaradırdı Merimdə də. İndi bu dəfə baxımda, mən bir dəfə deyəm, Konstitusiya Məhkəməsi ümumiyyətlə için, bax, Ali Məhkəmə qanunsuz da qərar çarpmış olsaydı ikinci, baxmağa hüquq yoxdur, necə ki, Konstitusiya Məhkəməsi haqqında. Azərbaycan üçün qanun 37.6.6 maddəsində əsasən. Ancaq Konstitusiya Məhkəməsi buna tükürdü demiyorlar. Bunlar elədi. Qırğızistan, Merim Beşəki Eyvan vətəndaşı oldu. Qırğızistan Respublikasının prezidenti, hörmətli Sovrunbay Şərif Ümiç Jeynbekova müraciət edirəm. Düzü rus dilində müraciət etməli olacağım. Gözləyir 9 dekabr, bu indi çıxacaq, ancaq 9 dekabrdan sonra qanun çıxar, qərar biz söz demirik. Valla, indi alırsınız, şantaj demək, artıq biz bezmişik. Mən bu günəcə qoymamışam, onlar xaricdə nəsə bir şey eləsinlər. Onlara nə var? Özü biz xaricə qazanır, gələcəklə Avropa Məhkəməsi qarşısında strafı nəsə eləyəcəklər. Ancaq mən bu günəcə qoymamışam, bunu neçə və dəfələrlə mən xəbərdə alınmışam. Görür hansı bir qüvvələr, çünki Fərhad Abdullah da özü biraz qorxaq insandı. O istəyirdi, bəli, o arvadının qisasını da almaq istəyirdi, elə dedi. Ancaq o özü başına bunu edə bilməzdi. İstəyib o da 100 milyon verilsin. Bu işə görə yox. O razılığını almışdı, mənim müəyyən adamlar, əksəriyyəti artıq çıxıb. Mən sənə Fuad Ələsgərovada müraciət edəyim, Fuad müəllim, mən üzr istəyirəm, orta dərəcədə. Sizin də Fərhad Abdullayevin anası Balaxanı kəndindən, Bakıda. Bilmirəm, bəlkə ona görə şey, müəyyən bir sinyallar gəlir, mən ona görə deyirəm. Siz prezident təyin edib, yenə təzədən inam edib, təbrik edilmişsən səmin müəllim. Fikrət Məhmədovada müraciət edəyim, məsələn, qəzetin adından ki, ətraflı cavab versin, çox təsəvvür məhkəmə quşqası. Yayınlar cavab verir meydan, orada elə suallar qoyulur, hakimlər haqqında suallar qoyulur, sənədlər qoyulur. Konkret ki, göyə buna qarşı necə qarşılmışsınız məhkəmə? Biz məhkəmə uşurası nəyə göyə yaradılıb? Yox, fikir etməm, siz yorulmuşsunuzsa başqa bir sənəd. İn yorulmuşsunuz, elə möhtərəm öz xalanız olur, prezidentimiz də bilsin, kişi bilsin. Yox, işləmək, işləyin, mən sizə deyə bilmərəm, işləyin, işləyin. Ancaq haqq edənlər öz yolunu takmalıdır. Sizin bir, sizin necə bir baxışınız, məsələn deyir ki, qanunu qərar çıxarsın. Qanunu qərar da tanınmadır.
Burada ne var ki? Mahiyetinden Konstitusiya Məhkəməsi vara bilmez. Bizim bir daha deyirəm, örmətli Əlim əlində məhkəmə təklifi, qulaq alsın, çox özür istəyirəm. 28 növbəli qanununa Bağırov Dağlı'dan Meyin Beşik'e razılıq verirlər ki, biz razıyıq, Birleşmiş Ərəb Əmirliyə qanunu tətbiq edilsin. Onlara təklif olun, gedin vətənlərizə, hər kisi gedin. Təklif olun ki, gedin vətənlərizə qanunu ilə biz bunu tətbiq edin. Deyilər lazımdır. Bunu istəyirlərsə, bu da artıq məhkəmədə qeyd olub, o təmin edilmək. Digər mən bilirdim, bahanələri mən kestim. Bütün onlarda göstərdim. Ailə məcəlləsinin başqa bəndini sadalamaqla deyir, ay Fərəd Abdullayev. Yeri gəlmişəm, birisinin 61 yaşımız tamam olur. İndi birdən yadıma düşdü. Mən düşmən deyirəm, istəmirəm düşmən. Bir insan kimisini təbrik edirəm. Göçəm isə bundan sonraki bir ömrünüzü bir necə də obyektivləyə sərf edin. İncimin. İndi yoldaşınızın əvəzinin çıxması eləməyin. Deyə mən xərbəcədən namiyoklarım, necə bir heyhamla, mətbuata çatmamış, mən çox müraciət edədim sizin yoldaşınız tərəfə. Adamlar vasitəsilə. Mən çox müraciət edədim. Sonra bizə edin məhkəməyə. Çoxlu müddət var məhkəməyə edilmək. Yeri gəlmişəm, biz yenidən Ali Məhkəmə şikayət vermişik doğmuş avlatlarımızı ilə əlaqədar. Çünki necə ki, saxtakarlı oldu və məhkəmə apellyasiya instansiyası güya mümkünsüz saymışdı. İndi Ali Məhkəmə baxacaq. İki Ali Məhkəmə, iki dəfə ləğv olub. Orada güya Ali Məhkəmənin o zaman hakimləri görməyib, bəlkə ona mümkünsüz saymadı. Apellyasiya Məhkəməsinin hakimi olmuş Yusuf Cangir güya görür bunu. Öz o Nuriyev Afaqla, o Ağayev vali ilə birlikdə. Hansı ki, adlarını da bilir necə hakimlərdir. Bunu da qoyurken, mən bayaq deyim ki, mən müraciət eləmədim Qırıqstan prezidentə. Уважаемый Сарубай Шарипович, я обращаюсь к вам, потому что славная дочь Киргизии, ваша гражданка Мерим Уланбековна Бейшекеева очень мучается. Она не может обвинить своей дочерью, малолетней дочери, гражданкой Соединенных Штатов Америки Джелли, потому что ее бывший муж Багиров Давуд все ставили ему преграды своими людьми, особенно своей сестрой, которая работает в комитете, женском комитете Азербайджана и который руководит детским отделом того же комитета. Я хочу, почему я к вам обращаюсь? Вы часто встречаетесь любовь, либо в Бишкеке, либо в Баку, либо в Казахстане, либо где страны СНГ, столицы стран СНГ с нашим президентом Ильхамом Алиевым. Вот я хочу, чтобы вы довели его до его сведения, что он наконец-то все взял на свой, под свой контроль. Я вас уверяю, я очень уважаю нашего и президента, и всех руководителей, особенно председателя Верховного суда нашей республики, Азербайджанской республики, Рамиза Ягубовича Рзаева. Он, правда, он, как сказать, немного с характером человек. Ну, знаете, я не знаю. Мне больше доверия ему вот, среди этих судей. Это не то, что вот он за то, что он именно представитель Верховного суда. Видите, и Фарад Абдуллаев тоже представитель Конституционного суда. Видите, я говорю, что он нет. А у Рамиза Рзаева Ягубовича есть свой характер. Если он захочет, что вот под контроль, если возьмет он под контроль, то поверьте, все будет нормально, все будет признаваться. И, то есть суд Верховного суда будет признавать, потому что там другого пути нет. И как они соединятся, этот мать и дочка, этот, она же тоже ваша этот, все-таки дочь тоже киргизия, и Джейла тоже. Поверьте, если у Мерим была бы какая-то вот не те поведения, я ее не защищал, но я все узнал. Я знал, как ее на нее, вот, вот, знаете, вот, хотят осрамить. Но она, вот видите, вот у нее такой, какой уже, 4 года она борется за своей дочерью. Она отказывается от денег. Не хочет, она говорит, дайте мою ребенка. Вот мы ему пишем, сейчас написали карту, посмотрим. Пожалуйста, деньги нам не надо. Вот мы хотим, то есть Мерим хочет обвинить своей дочерью. Вы тоже. Посмотрите, если это, в том случае это будет вам откровенно, что если 9 декабря будут попирать права вашей гражданки Мерим Бейшекеева. Ну, я так, ну, конечно, мне бы хотелось, чтобы что-то вам не дошло, это все. И мне этого хотелось. Ну, я сейчас жду до 9 декабря. Посмотрим, что там будет. Думаю, что все-таки будет нормально. И спасибо вам заранее, я вас благодарю. И не я на камеру, это президент.
Yəhəməliyev. Vallahi elə bir, mən bilirdim, bu nə şantajdır, nə öz millətini, dövlətini satmadır. Çünki doğrudan mən yorulmuşum, hamımız yorulmuşum. Artıq 2 il yarımdır mən bu işə varam, bu işin üstündəyim. O qədər haqsızlığa, 2017-ci ildə mən yanvarımdan bu işə varam. Biz 3 il olacaq artıq yanvar ayında. Bu qədər haqsızlıq olmaz, bu qədər, necə deyim sizə, özbaşınalıq olmaz. İndi mən bir dənə cümanımız sizin bu islahatlarınıza gəlir. İnanıram ki, o islahatlar, həqiqətən siz onu ürəklə aparmaq istəyirsiniz. Və mən sizə bu yolda uğurlar arzulayıram, hamınıza.